Hər vaxtınız xeyir. Vətən müharibəsində Füzulinin azad olunması əməliyyatının xüsusi yeri var. Yadınıza salaq, hər halda məhz Aqalyan xətti, minalı sahələr, bunkerlər, bunların əksəriyyəti məhz həmin istiqamətdə idi və ilk baxışdan belə bir təəssürat yarana bilərdi ki, düşmənin həmin istiqamətdə cəfə xəttini yarıb keçmək bəlkə də qeyri-mümkündür. Amma Azərbaycan əskəri döyüşə atılı və belə olan halda bizim ordumuz sübut elədi ki, onun qarşısını heç nə ala bilməz. Burada müharibə standartlarına, qanunlarına, qeyri-ənənəvi yanaşma, məharət, bacarıq, yeni hərb texnikasını tam necə varsa elə də istifadə etmək məqamları bizim ordumuza məhz Füzulini də işğaldan azad etmək imkanı verdi. Elə bu istiqamətdə danışmaq niyyətimiz var. Hərbi ekspert Ədalət Verdiyev Real İntervidə qulağımızdır. Ədalət mənim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Xoş gördüyüm Qarmanlı. Ümumilikdə götürən cəbhənin canub istiqamətində daha aktiv hərbi əməliyyatlar gedirdi və Aqalyan səddini yaran kimi biz birinci Cəbrayılı işğaldan azad etdik. Sonradan bizim hücum xəttimiz genişlənməyə başladı. Və burada dərhal başa düşmək mümkündür ki, ordumuzun məhz sürətli manevrları bizə çox vacib nöqtələrə çıxmağa və onları düşməndən azad etmək imkanı verirdi. Baxın, Füzulinin azad edilməsi oktyabrın 17-sinə təsadüf edir. Bizim 44 günlük şanlı zəfər tariximizdə 17 oktyabrın mühüm əhəmiyyəti də ondan ibarətdir ki, biz artıq ikinci şəhəri, hansı ki Qarabağa aid olmayan ətraf rayonlarımızdan biri olan, həm də kifayət qədər böyük əraziyə malik Füzuli şəhər mərkəzi ilə bərabər 18 kəndində məhz oktyabrın 17-sində azad edildi. Burada belə bir təəssürat yarana bilər ki, Azərbaycan ordusu Füzuli şəhəri üçün 20 gün döyüşlərdə iştirak edir. Xeyr, müharibənin başlandığı gün təbii ki, biz Füzuliyə maksimum yaxınlaşdıq. Sonra bir qədər manevrlərimizi istiqamətləndirdik Cəbrayıl istiqamətinə. Orada Cəbrayıl rayonu azad olunandan sonra düşmən bizi 3-4 kilometrə qədər yaxınlaşmışdıq Füzuli rayon mərkəzinə. Biz yenə də Füzuliyə yox, Hadrut istiqamətini seçdik ki, mövqeylər Hadrutdan Füzulinin arxa tərəfindən belə deyək, mühasirəyə alınması üçün mühüm bir plazlarım əldə etdi. Hadrut yüksəkliləri bilirik ki, Füzulinin başının üzərində yerləşir və nəticə itibarilə biz Füzulinin azad olunmasını 16-sından 17-sinə keçən gecə həyata keçirdik. Həmin gün artıq biz Füzulini 3 istiqamətdən mühasirəyə almışdıq. Füzulinin erməni işğalında qalması artıq mümkünsüz idi. Təbii ki, itkilərimiz də oldu. Düşmən burada çox ciddi müqavimət göstərirdi. Hər bir halda 30 il ərzində hazırlanmış Ohanyan sədləri ilkin mərhələdə yarılsa da, yenə də düşmənin hələ də potensialı kifayət qədər idi. İtkiləri var idi, fərarilər artırdı, amma döyüş potensialını da nəzərə almamaq doğru olmazdı. Burada maraqlı olan odur ki, Füzuli döyüşlərindən əvvəl biz kifayət qədər manevrlərlə düşməni öz məqsədlərimizdə yanıltmağa nail ola bildik. Konsentrasiyanı ilk günlərdə məsələn Füzuli istiqamətinə cəmləşdirməyə düşməni vadar edə bildik, amma sonraki günlərdə əsas zərbəni Cəbrayilə indirdik. Cəbrayildən sonra Füzuli istiqamətində aktivləşməni təkrar nümayiş etdirib, istiqaməti Xocavəndin kəndlərinə, o cümlədən də Hadrut qəsəbəsinə əsas zərbəmizi yönləndirdik. Və sonunda artıq biz Füzuliyə yaxınlaşanda Füzulinin 6 kəndi ilə şəhər mərkəzi 16-sından 17-sinə keçən gecə həm də bir master class nümayiş etdirməklə azad olundu. Füzuli rayonu azad olunması düşməndə onsuz da daha əvvəlcədən Cəbrayıldə başlayan o mənəvi psixoloji ruh düşkünlüyünün pik nöqtəsinə yaxınlaşdırdı. Üstə gəl, Füzulinin azad olunması artıq bizim yaxınlıqda yerləşən yaşayış məntəqələrimizi düşmənin əksər artilleriya vasitələrinin atəşə altından çıxması ilə nəticələndi. Üçüncü bir məsələ, bizim artıq 1-2 rayon deyil, artıq 4 rayon istiqamətində Füzulinin azad olunmasından sonra Azərbaycan ordusunun əks hücum coğrafiyasının genişlənməsini müşahidə etdik.
düşmənin itkiləri ilə, canlı qüvvə itkiləri ilə bərabər texnika və avadanlıqların da həm qənimət götürülməsi, həm də məhv edilməsində müəyyən belə deyək, artımların müşahidə olunması erməni tərəfinin mütəşəkkil müqavimətinin sarsılmasına gətirib çıxardı. Diqqət etdinizsə, Füzulinin azad olunmasından sonra həm daha çox rayon ərazisində kəndlər azad edirdi, həm də düşmənin sprinter sürəti öz maksimum həddinə yaxınlaşırdı. Odur ki, bugünkü tarix bizim üçün çox vacibdir. Bu şanlı zəfər tariximizin ən önəmli günlərindən biridir. Bu münasibətlə Ali Baş Komandanımızı, bu döyüşlərdə iştirak edən heyətimizi, şəhidlərimizi Allah rəhmət eləsin, iştirakçılara da, qazilərimizə də Allah can sağlığı versin. Çox önəmli bir tarixi qeyd edirik. Bu tarix biz 27 il səbirsizlikdə gözləmişdik ki, nə vaxt Füzuli rayonuna ayağımız dəyəcək. Zamanında biz belə deyək, bu yalnız bu arzularla yaşaya bilirdiksə, biz artıq Füzulinin azad olunmasının 2 illiyini qeyd edirik. Zəfər tariximizin möhtəşəm bir tarixini qeyd edirik. Bu münasibətlə də mən bütün xalqımızı, bizim müttəfiqlərimizi, dostlarımızı, xüsusilə də Füzulidən olan vətəndaşlarımızı səmim qəlbdən təbrik edirik. Füzuli rayonumuz üçün xalqımıza, millətimizə xeyri uğur olsun inşallah. Bir qayda olaraq müharibələrə baxanda, söhbət müxtəlif müharibələrdən gedir. Həmişə məlumatlar veriləndə filan kəndlər azad olundu, filan şəhərlər azad olundu və həmişə o müharibələrə baxanda, ələ xüsus indi gedən müharibələrdə nəzərdə tutun, fərq eləməsi harada olur olsun, yaşayış məntəqələri əsas götürülür əməliyyatlar zamanı. Amma məhz Füzuli istiqamətində gedən döyüşlərdə bizim ordumuz yaşayış məntəqələrini yox, daha çox adlı və yaxud da ki, adsız yüksəkliklərin ələ keçirməsi uğrunda daha aktiv idi. Bu nədir? Bu reliefdən çıxış eləyərək müharibənin hansısa bir qanunlarına riayət etməkdir, yoxsa düşmənin taktikasına, strategiyasına bələd olaraq, çünki onlar aydın məsələdə Sovetdən gəlmə taktikasına işləyirdilər, onu bilərəkdən döyüşü ümumiyyətlə dəyişib düşmənin gözləmədiyi döyüş taktika və strategiyasına istifadə etməkdən gəlir. Zaten müharibədə qələbə əldə etməyin əsas belə deyək, metodlarından biri, əsas tətbiq olunacaq düşüncələrdən biri, birincisi düşməni öz məqsədlərində yanıltmaq. Yəni, mən zərbəni vuracamsa Füzuli tərəfdən nümayiş etdirirəm Ağdam və ya Cəbrayıl istiqamətini ki, düşmən ora konsentrasiya olunsun. Nə qədər önümdə zəif olarsa düşmən, o qədər vəzifələri masanlaşar. Bundan ötürü nə lazımdır? Əsas zərbə istiqamətində maskalanma, digər istiqamətlərində isə bilərəkdən nümayiş, nümayiş etdirmək ki, düşmən oradan səni gözləsin, bu bir var. İkincisi də yüksəklər məsələsinə gəldikdə bu yaşayış məntəqələri, xüsusilə də rayon mərkəzləri, şəhərlərdən danışırıqsa, onların belə yüksək təpələrin, dərələrin, dağların üzərində inşa edilməsinə rast gəlinmir. Adətən əlac olmayan da belə bir variantı gedir. Amma Füzuli, Cəbrayıl, Ağdam istiqamətinə baxsaq, orada dağlıq ərazilərdə daha çox, məsələn, kənd yerləşir, amma rayon mərkəzləri düzənli ərazidə yerləşir. Təbii ki, şəhər də azad etmək üçün, rayon mərkəzində azad etmək üçün əməliyyat keçirilməlidir. Amma yüksəkliklər əldə olunandan sonra bu vəzifə daha da asanlaşır. Çünki şəhərə əskərin əyəqi dəymincə o ərazi bizimdir deyə bilmərik. Yüksəkliklər bizimdir, tamam. Bəs o kənddə kim var? Heç kim yoxdur. Tutaq ki, düşmən də yoxdur, amma bizim əskərin əyəqi ora dəyməlidir. Bu baxımdan yüksəklərin azad olunması, əldə saxlanılması, sonra isə düşmənin sıxışdırılması bu yüksəkliklərdən. Ən doğrusu da budur. Bu həm itkiləri minimallaşdırmasına imkan verir, bu həm düşmənin belə deyək, manevrlərini, əks hücumlarını, fəaliyyətlərini, geri çəkilməsini, qarşılıqlı döyüşə çıxmasını, hücuma hazırlaşmasını müşahidə etməyə və adekvat reaksiyalar buna göstərməyə imkan verir. Bu baxımdan hesab edirəm ki, yüksəkliklər daim daha böyük əhəmiyyət kəsb edib və bu yaxın, belə deyək, önümüzdə olan əsrlərdə də heç zaman dəyişməyəcək, əgər müharibələr baş verərsə təbii ki. Bir məqam da var, məhz biz bu müharibədə Füzuli istiqamətində bundan çox geniş istifadə olundu. Qeyri, kontaktın sıx olmaması, dronlardan, uzaq vuran artilleriyadan istifadə olunma, aviasiyadan geniş istifadə olunma, bu artıq bəlli məsələdir ki, özünü təsdiqləyib. Füzuli istiqamətində
Mən hər halda gələn materiallara fikir verirdim. Məhz dronların və aviasiyanın istifadəsi həddən artıq çox oldu. Bəli. Nə ilə əlaqəli idi bu? Bunkerlər məsələsi yenə mane olurdu bizə yoxsa? Bunkerlərə biz həm Xocavənd ərazisində, Ağdam ərazisində, daha doğrusu Xocavəndlə Ağdamın sərhəddində amma Ağdam ərazisində birlikdə oradan veriliş hazırlamışdıq. 7 ton, 8 ton idi bəlkə qapının kütləsi. Bir yerdə olmuşuq deyə daha çox da bilirsiniz. Belə bir bunkerlər həm Füzulidə var idi, həm Ağdərədə və Cəbrayıldə. Cəbrayıldə Lələtəpiyə yaxın istiqamətdə. Belə bir bunkerlərin olduğu halda, belə bir sığınacaqların olduğu halda birbaşa kontakta girmək də doğru olmazdı. Biz ümumiyyətlə bu müharibə təmassız bir müharibənin yeganə modelidir dünyada ki, biz nümayiş etdirmişik. Burada biz təbii ki, çalışırdıq ki, təmas minimuma insin, amma bu bəzən mümkün olur, bəzən mümkün olmur. Çünki bunun adı müharibədir. Bəzən düşmən sığınacaqda girir, gizlənir. Bizim döyüşçülər həmin ərazini keçib, gedib, ayrı ərazi, ondan sonraki əraziləri artıq azad edirik. Amma orada 5-10 nəfər gizlənmiş düşmən qalır. Bununla kontakta girmədən, bunun tutaq ki, aviasiya vasitəsilə məhv eləməsi öz qoşunlarımıza da ziyan verə bilir. Bununla da rastlaşmışdıq. Bəzən bunun görüntüləri belə var idi. Çıxın, sizə heç nə olmayacaq və s. kimi. Yəni, girirlər bir dərin sığınacağa, bazıya və yaxud da blindaj deyək. Ora qalırlar orada. Düşmən qaçır, bizimkilər qovur. Orada gizlənən bir manqa, bir tağın və yaxud da məhdud sayda heyət qala bilir. Buna görə də bəzən kontakt etmək məcburiyyətindəyik. Bu müharibədir. İkinci bir məsələ düşmənin hansısa diversiya təxribat qrupu gəlib, tutaq ki, bizim qoşunların arxasına mina bastıracaq. Onunla kontakta girmədən necə məhv edə bilirsən? Hər tərəf bizim qoşunlardırsa, nə qədər dəqiq silah da olsa, özümüzünkilərin də xəsarat almaq ehtimalı var. Çünki yaxın məsafədə artilleriyan mərmisi, tutaq ki, 50 kvadrat metr əraziyə min atandan və yaxud da 100 kvadrat metr əraziyə artilleriya topundan mərmi xəsarət yetirə bilirsə, artıq risk əmələ gəlir. Üstə gəl, hər bir silah sursat da idarə olunan deyil. İdarə olunmayan silahların da ehtimal olunan yayınma məsafəsini, səpələnmə məsafəsini də nəzərə alsaq, o 100 metr, 300 metrə qədər çıxır. Bu isə artıq tağımın dayaq məntəqəsi deməkdir. Ona görə də bu məsələlər nəzərə alınır. Hər bir halda Azərbaycan təmassız müharibənin müəllifi kimi 21-ci əsrdə bir ilkə imza atıb. Belə bir müharibəni indiyə qədər əməliyyat keçirən olub, təmassız əməliyyat, amma təmassız müharibədən danışırıqsa, bu ilk müəllifi Azərbaycandır. Xüsusiyyət olaraq, məhz Füzulinin işğaldan azad olunması bizə növbəti əməliyyatlar üçün, növbəti hücum üçün nələri verdi? İlk baxışdan belə baxışdan ki, Füzuli düz yerdə yerləşib, Şuşadan fərqli olaraq və ilk baxışdan bu belədir hər halda. Amma ikinci dəfə baxanda nəyə başa düşmək olur? Füzuli rayonu həm Ağdam rayonu ilə həm sərhəddir. Düşmənin istər-istəməz Ağdam istiqamətində qoşun saxlamağa vadir edir ki, Füzuliyə girən Ağdama niyə girməsin? Bu bir məsələ. İkinci bir məsələ, Füzulidən sonra diqqət etsəniz, azad olunan rayonların, kəndlərin siyasi artıq 1-2 rayonla deyil, 3-4 rayonla açıqlanmağa başladı. Yəni, cəhbəni genişləndirə bildi. Düşmən üçün isə, xüsusilə də Ermənistan kimi artıq geri çəkilir, üçüncü, onların hesabı ilə üçüncü, bizim hesabımızda ikinci rayon. Onlar Hadrutu bilirsiniz, rayon kimi hesab edirdi. 3 rayon itirən düşmən və yaxud da 2 rayon bir qəsəbə azad edən Azərbaycan ordusu düşmənə qarşı mənəvi bir presingi də var, hərbi presingdən başqa. Düşmən artıq, bilirsiniz necədir, bir əskər önündən düşməni qaçırdırsa, 30 il orada möhkəmlənmiş düşməni, burada artıq mənəvi psixoloji üstünlüyə əldə edirsən. O onun yanında ola bilir, şəhid ola bilir, yaralı ola bilir, amma ortada bir nəticə var isə, və əskər də hesab edir ki, bu onun qolun gücünə əldə olunmuş nəticədir. Siz onun daxilində keçirdiyi hissləri təsəvvür edə bilərsiniz ki, o artıq özünü bir Rembo kimi görür döyüş meydanında. Və növbəti bir uğra, növbəti bir ərazini görmək, növbəti yeri azad eləmək belə bir daxildə arzular yaranır.
Bu əskəri sadəcə bir az motivasiya etməklə onu bəlkə də silahsız, sursatsız belə düşmən üzərinə göndərmək mümkündür. Yəni insan o qədər qüvvəsinə inanır. Çünki önündən qaçdığı bir düşmən var. Baxır ki, mən aşağıda o dağın başında. Mən onu oradan düşürmüşəm. Deməli bundan da artığını bacararam. Həm də bir dəfə çıxarılan düşmən mövqeydən ikinci dəfə ürəksiz döyüşür. O artıq ərazi də itirirəm, dostumu da itirirəm, ətrafımı da itirirəm, növbə mənə çata bilir psixologiyasıyla yaşayır. Nəzərə alsaq ki, erməni də canlılara aiddir, ermənilər də və onlar da yaşamağa vərdiş eləyiblər, ölməyə deyil. O zaman bir qədər də o 3-4 rayon istiqamətində hücumlarımızı artırmaqla düşmənin daha sürətlə fikir versin, Füzulidən sonra daha çox kəndlər açıqlandı, daha çox yüksəkliklər, artıq biz təpəlik və düzənlik ərazidən dağlıq ərazilərə keçid eləyə bildik. Hər bir halda Füzuli rayonunun azad olunması bu böyük bir yaşayış məntəqəsidir. Bunun bizim xalqımız üçün də mənəvi psixoloji bir əhəmiyyəti vardır. Erməni tərəfində fərarilərin artması, itkilərin artması ilə müşahidə olundu. Hücum coğrafiyamız genişləndi. Ermənistan üçün isə ən təhlükəli olan o idi ki, biz əvvəl 5-10 kənd və yaxud da bir rayon istiqamətində olan hücumlarımızın coğrafiyasını genişləndirməklə düşmənin məhdud imkanlarını bir neçə rayon istiqamətində paylaşdırmağa, bir neçə rayonda gedən döyüş əməliyyatlarına təminat və təchizatı həyata keçirməyə vadar edə bildik. Ermənistan üçün isə məhdud imkanlar şəraitində bu ən təhlükəli olanı da bu idi və bunu da görünür, hərbi siyasi rəhbərliyi nəzərə alırdı və öz nəticəsini də tezliklə digər rayonlarda göstərməyə başladı. Füzulidə videolardan da gördük ki, küllü miqdarda hərbi sursat texnika qalıb. Cəbrayılda bunu görməmişdik. Bu demək idi ki, artıq Füzulidən sonra düşmən həqiqətən qaçmağa başladı. Çünki əgər qoyursa, qalırsa hər şey deməli qaçıb. Düşmən bütün ərazilərdə demək olar ki, nəyisə qoyub qaçdı. Bu bir mənalıdır. Bir şey deyim sizə, Ermənistan tərəfinin silah, sursat və texnika ilə heç bir problemi yox idi. Bax, onu da deyim. Hətta artilleriya atəşlərinin mən qarşılıqlı müqayisəsini götürürdüm. Bəzən ayrı-ayrı istiqamətlərdə düşmənin artilleriya zərbələri bizimkindən say çoxluğuna malik idi. Bu da statistikası yəqin ki, aidiyyəti qurumlarımızda var. Amma düşmənin o silahı, o sursatı verəcək əsgər tapa bilmirdi. Ya Hüseyin Bolt'a dönürdülər, ya da ki, kaçmaq üzrə. Ya da ki 200 saylı, 300 saylı yükə. Minnətdaram sizə, Ədalət müəllim. Çox sağ olun. Siz sağ olun. Uğurlar. Hərbi ekspert Ədalət Verdiyev real intervyuda qonağımız idi və məhz Füzulinin işğaldan azad olunması ilə bağlı çox maraqlı məqamlara toxunduq. Salamat qalın, əsas odur.